Salam, Azərbaycan Dilində Xəbərlər Proqramının müamibin 18.00 olan buraxılış efirdədir. Studiyada Emin Əliyevdir. Sosial şəbəkədə yayılan məlumata görə ki, vilayətində Rus işğalçı qüvvələri ilə toqquşmalarda iki gürcü döyüşçü həlak olub. Əldə olunan məlumata görə gürcülər İrpendə baş verən partlayışda həlak olublar. Ukraynadakı gürcü döyüşçülərinin yazdığına görə təxminən 10 nəfərdən ibarət gürcü qruplaşma partlayış altında qalıb. Bu vaxt üçün xəsarət alanlar barədə məlumat yayılmır. Ukraynada döyüşən keçmiş Müdafiə Naziri Irakli Okruashvili sosial şəbəkədə iki gürcü döyüşçünün həlak olması barədə yazır. Gürcüstan Xarici İşlər Nazirliyində insidentlə bağlı məlumata sahib deyillər. Qurumdan verilən məlumata görə səfirliyə iki Gürcüstan vətəndaşının ölümü ilə bağlı heç bir məlumat daxil olmayıb. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə düşmən hələ də içki verir və canlı qüvvə itkisinin yerini doldurmaqla bir sıra problemlər yaşayır. Qurumun məlumatına görə son 24 saat ərzində Ukrayna qüvvələri Rusiya Federasiyasının Silahlı Qüvvələrinin 437-ci təlim alayını və 26-cı tank alayını qismən məhv edib və irəliləyişini dayandırıb, onlara vurulan itkilər dəqiqləşdirilir. Baş qərargahın məlumatına görə işğalçıların insan resurslarının əhəmiyyətli dərəcədə tükənməsi səbəbindən Rusiya Federasiyası kadr məsələlərində ifrat tədbirlər görməyə məcbur qalır. Onlar Suriya Ərəb Respublikasından dırnaqarası könüllüləri, çağırıcıları və kursantları, həbələ məzdulları dəvət edərək gizli səfərbərlik həyata keçirirlər. Bundan başqa Rusiyanın Ukraynaya təcavüzündən bu günə qədər martın 18-dəki işğalçıların şəxsi heyətinin itkiləri 14.200 hərbçi və yüzlərlə hərbi texnika təşkil edir. Buna baxmayaraq Rusiya işğalçı qüvvələri Ukrayna şəhərlərinə hücumlarını davam etdirir. Müharibə qurbanlarının sayı artır. Lvovda partlayış səsi eşidilib. Rusiya qüvvələrinin hava limanında raket atdığı bildirilir. Həmçinin Severodonetskdə işğalçı qüvvələri qadınların və uşaqların qaldığı sığınacağı bombalayıb. Rusiya Sovet istehsalı S-300 raket sistemlərinin Ukraynaya tədarükünə icazə verməyədək. Bu, imkansız və qeyri-qanunlu olacaq. Bu barədə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Bundan əvvəl Slovakiya NATO müttəfiqlərindən başqa silahları dərhal alacağı təqdirdə S-300 hava hücumundan müdafiə sistemlərini Ukraynaya təhvil verməyə hazır olduğunu bildirmişdi. Rusiya Xarici İşlər Nazirinin sözlərinə görə Moskva bu cür risklərin inkişafına imkan verməyəcək. Lavrov, Ukrayna ərazisində daxil olan və silah transferi hesab edilən istənilən yükün qanuni hədəfə çevriləcəyini bildirib. Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiyalı hərbçilərin analarına müraciət edərək onların uşaqlarının harada olduğunu yoxlamağa çağırıb. Zelenski bildirib ki, ölənlərlə yanaşı minlərlə əsir var və məlumatı isə internetdə yayılan nömrələrdən əldə etmək olar. Bizə 13.700 ölü rus əskəri lazım deyil. Biz sadəcə sülh istəyirik və istəyirik ki, siz öz uşaqlarınızı hökumətinizdən qorxduğunuzdan daha çox sevəsiniz, deyə Zelenski bildirib. Ukrayna prezidentinin sözlərinə görə əsirlər arasında çağırışçılar da var. Onların bəziləri Rusiyaya qayıtmaqdan imtina edir. Volodymyr Zelenski həmçinin tərəfdaş ölkələrə göstərdikləri dəstəyə görə təşəkkür edib. Kredit proqramının genişləndirilməsini açıqlayıb. Bu proqram çərçivəsində istənilən biznes ölkədə müharibə vəziyyəti davam etdiyi müddət boyunca 0% ilə kredit götürə biləcək və sonra bu göstərici 5% olacaq. Moskva kimyəvi silahdan istifadə fonu hazırlayır deyə Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken bildirib. Onun sözlərinə görə Kreml hücumunda Ukraynanı ittiham etmək üçün Ukrayna xalqına hücuma haqq qazandırmaq istəyir. Amerika Birləşmiş Ştatları Dövlət Katibi Rusiyanın hərbi gücündən istifadəyə bəraət qazandırmaq üçün hadisəni saxtalaşdırmağa və soyqırım haqqında yalan məlumat yaratmağa çalışdığını bildirir. Onun sözlərinə görə Rusiyanın əvvəllər o cümlədən Gürcüstanda tətbiq etdiyi taktikadır. Amerika Birləşmiş Ştatları Ukrayna səmasını bağlamayacaq. Bu barədə Müdafiə Katibi Lloyd Austin Slovakiyanın paytaxtı Bratislavaya səfəri zamanı Slovakiyalı həmkarı ilə görüşündən sonra bildirib. Onun sözlərinə görə qeyri-uçuş zonası Rusiya ilə münaqişədəsən deməkdir. O, Ukrayna hərbçilərinin Rusiyanın hücumlarını dəf etmək üçün hava hücumundan müdafiə sistemlərindən uğurla istifadə etdiyini bildirib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Rusiya prezidenti Vladimir Putini qatil diktator adlandırıb. Müqəddəs Patrik günü münasibəti ilə
Çıxış edən Amerika Birləşmiş Ştatları prezidenti Ukraynadakı vəziyyətə də toxunub və prezident Putini qatil diktator, Ukrayna xalqına qarşı əxlaqsız müharibəyə başlayan saf quldur adlandırıb. Bir gün əvvəl isə Biden Putini hərbi cinayətkar adlandırmışdır. Bunun ardınca Kremlin'dən cavab gəldi. Prezidentin mətbuat katibi Dmitri Peskovun sözlərinə görə məğlub olan ölkəyə nüvə bombası atan ölkənin prezidentinin bu cür bəyanatları tamamilə qəbul edilməz və yersizdir. Peskov Hiroshima və Nagasaki'ni nəzərdə tutduğunu bildirib. Lela parlament sədrinə müraciət edərək Ukrayna prezidentini plenar iclasa çıxış üçün dəvət etməyə çağırır. Salome Samadaşvilinin sözlərinə görə reqlamentə əsasən Şalva Papuaşvilinin oxşar dəvəti etmək hüququ var. Deputatın izahatına görə Ukrayna prezidentinin parlamentdə çıxışı ölkənin maraqlarına daxildir. Çünki Gürcüstan və Ukrayna Avropaya inteqrasiya yolunda birgə keçir. Samadaşvili bu məsələdə siyasi partiyaların ölkənin maraqlarından irəli gələrək hərəkət etməli olduğunu və partiya münasibətlərinin bir kənara qoyulmalı olduğunu vurğulayır. Şalva Papuaşvili Lelonun təşəbbüsünə münasibət bildirib. Parlament sədri müxalifət populizminə ittiham edir. 31-ə qədər qeyri-hökumət təşkilatı hökumətə Avropa İttifaqına daxil olmaq üçün növbəti 10 addım təklif edir. Milli strategiyanın hazırlanması Charles Michel sazişində nəzərdə tutulan islahatlar diplomatik səylərin göstərilməsi, Avropa İttifaqına üzülük üzrə şuranın yaradılması, daxili və xarici kommunikasiyaların istehsalı, bu sadaladıqlarımız qeyri-hökumət təşkilatlarının təklif etdiyi fəaliyyət planıdır. Vətəndaş cəmiyyətinin nümayəndələri Avropaya inteqrasiya proseduruna hökumətin rolunun həlledici olduğunu bildirirlər. Onların sözlərinə görə prosesə qoşulmağa hazırdırlar. Bilisidəki azyaşlı Ukrayna vətəndaşları bazar ertəsindən etibarən dövlət uşaq bağçalarından təmənnasız yararlana biləcəklər. Həmçinin onların qeydiyyat qaydaları sədaləşdiriləcək. Məsələ ilə bağlı bugün Tbilisi Sakreblosunun deputatları müzakirə aparacaq və dəyişikliyə səs verəcəklər. Təşəbbüs Tbilisi merinə məxsusdur. Onun qərarına əsasən Ukrayna vətəndaşları Tbilisidə digər munisipal güzəşlərdən də istifadə edəcəklər. Bu sizə 18.00-ün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a qədər sağollaşıram.